İşte maksimum indi yarım saat vaxt çəkər də. Buradan çıxandan sonra gedib restoranda baxırıq. Fotoqrafla danışmışam hə. Bir dənə maklerin tapdığı evə də baxmalıyıq. 400 manata tapıb nəsə. Nə bilim, valla, bəlkə mənəvi dəstək durmaq görür. Nəsə kömək eləmək istəyirdi, o boyda holding var. Salam, xoş gəlmişsiniz. Buyurun, müdür sizi çağırır. Ha, okey. Çıxanda yığaram da sən mənə çağırırlar. Yaxşı, yaxşı, dəmə. Xoş gəldiniz. Salam, iləkim. Əyləşin, zəhmət olmasa. Çay, kofe, ayran. Çay. Zəhmət olmasa bizə iki stəkan çay gətirin. Simiçkal vası xoşlayırsınız. Belə də. Nahaq. Məncə bəşəriyyət yaranandan insanların kəşf elədiyi ən böyük şey simiçkal vasıdır. İnsanoğlunun günəbaxan tumlarına və şəkərə olan asıllığından istifadə edib bu ilahi dadı yaradan o dahinin qarşısında hər dəfə baş əyirəm. Təşəkkür edirəm. Hə, indi isə keçək sizə. Sizin fəaliyyətinizi çox yaxından izləyirəm, yazılarınızı oxuyuram, video blogunuza baxıram. Cəmiyyət üçün nəsə etməyə çalışırsınız. Çox istedadlı jurnalist, fəal gəncsiniz. Çox sağ ol. Mən özüm də fəal gənc olmuşam. Gecə gündüz çalışıb, özümü oda suya vırıb, dişimlə, dırnağımla bu holdingi qurmuşam. Amma mənə də yolumun başında bir nəfər dəstək olub. Məhz o dəstək olmasaydı, indi bəlkə də mən burada oturmurdum. Ona görə də mən də özümə gənclərə dəstək olmağı mənəvi borc bilirəm. Doğrudan da mən çox xoşbəxtəm ki, sizin kimi insanlar var. Bizə, gənclərə həmişə mənəvi dəstək durursunuz. Mən sizə mənəvi dəstək vermək üçün çağırmamışam. Mənəvi dəstək hamı verə bilər. Sizə maddi dəstək vermək istəyirəm. Eşitdiyimə görə nəsə proyekt başlayırsınız və investorlara müraciət etmişsiniz. Mən əslində video formata keçmək istəyirəm. YouTube-da bir layihə var, onun üzərində hal-hazırda işləyirəm. Proyekt üçün bizə studiya lazımdır, ən azından texnika lazımdır, səs, kamera, işıq, avadanlığı. Özünüz də başa düşürsünüz ki, veriliş həftəliyi olduğuna görə hər dəfə arendaya götürmək sərf eləməyəcək. Biz saymışıq, büdcə haradasa 10.000 manat eləyir. Digər investorlara da müraciət eləmişik, onlardan da xəbər gözləyirik. Gözləməyəm. Mən sizə 10.000 dollar verməyə hazıram. İşinizi rahatlıqla görərsiniz. Qaytarmağa da ehtiyac yoxdur. Biz İşləyib yalnız sponsorlardan, bir də YouTube proyektdən bu pulları geri qaytaracaq. Əgər geri qaytaracaqsınızsa, onda lazım deyil. Mən pulu sizə elə belə qarşılıqsız veririm. Qaytarmaq fikriniz varsa, başqa investorlara müraciət edə bilərsiniz. Getirin. Amma bir şərtim var. Buyurun. İndi, elə burada, bir dəfə mənim götümdən öpün. Nə? Götümdən öpün. Heç şalvarımı da çıxartmayacaq. Məzələyəsən, hala sən. Mən sən kişi bilib yanıma gəlmişəm, hala. Əsəbləşməyin. Bu sadəcə biznes təklifidir. Belə biznes təklifi olur, hala? Hörmətsizlik eləyirsiniz. Mən hörmətsizlik eləyirəm. Bəli, özünüzü uşaq kimi aparmayın. Bu sadəcə bir təklifdir. Sizi heç kəs heç nə məcbur edə bilməz. Bap, yaxşı. Gedə bilərəm. Təklifim hələ bitməyib. Mənə bir dəqiqə vaxt verin. Əgər bir dəqiqənin sonunda razılaşmasaq, onda gedə bilərsiniz. Və bu otaqda olanlar, elə bu otaqda da qalacaq. Onsuz da mənası yoxdur. İnanırım. Əyləşin, zəhmət olmasın.
Xətrimə dəyməyin. Zəhmət olmasa oradan saatı gətirərdiniz. Başlayaq. 20 min. Yox. 30. Yox. 40 min. Yox. Yaxşı. Gəlin belə edeyim. 50 min pul və 30 min dəyərində maşın. Bilirəm, avtomobiliniz yoxdur. İstəmirəm. Yaxşı. 100 min pul və 50 min dəyərində maşın. Yox, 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 yox. 150 min pul, 70 min dəyərində maşın və Binəqədidə 5 sot torpaq sahəsi. Lazım deyil. Əla. 200 min pul, 100 min dəyərində maşın və masazırda Novostroykada Padmayak ev. Öz zövqünüzə uyğun əmir edərsiniz. Yox, yox. Razı ola bilmərəm. 300 min pul, 100 min dəyərində maşın və Biləcəridə təmirli. Bilmirəm. 500 min pul, 200 min dəyərində maşın, Mərdəkanda 8 sot torpaq və şəhərin mərkəzində Novostroykada 5 otaqlı təmirli ev. Pul dollarla nə olacaq, yoxsa manatla? Hazırlaş, gəlin. Geri bax sovetdəki öz təzə evimizə baxma. Heç nə fərqi var, ərdən. Hazırlaş, 10 dəqiqə gəlin.